Azərbaycan şəxsiyyətinə salam. Son zamanlar Almanya mediasında Azərbaycana qarşı hücumlar təşkil olunur və mediada bir sıra Azərbaycan əleyhinə materiallara rast gəlmək mümkündür. Hər halda Alman mediasını izləyən və yaxud Alman dilini bilib bu barədə məlumat toplayanlar bundan təbii ki xəbərsiz olmaya bilməz. Digər tərəfdən yadan çıxarmaq lazımdır ki, bir müddət əvvəl, mən təbii ki qələbəmizdən bir xeyli əvvəlki müddət nəzərdə tuturam, həmin dövrlərdə də Almanya ilə Azərbaycan arasında bir sıra məqamlarda fikir ayrılığı, soyuq münasibətlər var idi. Və müharibədən sonra biz qalib gəldik və bu qalibiyyətdən sonra da yerə də Almanya'nın Azərbaycana olan münasibətində soyuqluq hiss olunur. Nə baş verir? Səbəblər, bunun arxasında deyən hansı məqamlar var? Elə bu istiqamətdə danışmaq niyyətimiz var və elə ona görə də real intervyuda millət vəkili Sevil xanım Mikayılova ilə bu istiqamətdə danışmaq istəyirəm. Sevil xanım, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Vaxtınız xeyir olsun. Sevil xanım, düşünürəm və bir neçə məqam mənim gözümün qarşısında yaranır. Niyə görə Almanya yenə də Azərbaycanla bağlı belə soyuq münasibətlərə istiqamətlənib? Müharibədə qalib gəldi, yaxşı, bu bizim daxili işimiz idi, belə də eləməli idi, torpaqları azad eləməli idi. Covid-lə bağlı bir sıra məqamlar var idi ki, bizim prezidentimiz bu ilə bağlı konkret çıxışlarını elədi və təbii ki, bunun bir ucu gedib Almanya'da dəyirdi, bu da bəlli məsələdir. Başqa bir tərəfdən iqtisadi məqamları götürürəm ki, Azərbaycan artıq qazını Avropaya çıxardır və Almanya'da bəlkə də başa düşür ki, nə vaxtsa Azərbaycandan enerji daşıcılarından asılı vəziyyətə düşə bilər, bəlkə də indidən bu problemlərimi həll eləyim. Hər halda uzaq görən ölkədə uzaq görən siyasətçilər var, amma hər bir halda bu Almanya'nın Azərbaycana qarşı olan bu münasibəti nə ilə bağlı ola bilər? Siz çox düzgün buyurursunuz ki, son zamanlar Almanya mətbuatında ümumilikdə Azərbaycana qarşı bir növ yəni ilk anda məqsədi anlaşılmayan hücumlar müşahidə olunmaqdadır. Və çox maraqlı tərəf bundan ibarətdir ki, bu hücumlar sadəcə olaraq fragmentar xarakter daşımır, yəni 1, 2, 3 fakta əsaslanmır. Bunlar artıq kampaniyalaşma belə deyək, mərhələsinə daxil olublar və xüsusilə qeyd etmək istəyirəm ki, Almanya'da bəzi dairələr, əlbəttə ki, özlərinin təsiri altında olan qurumlardan digər dövlətlərdə hətta istifadə edərək Azərbaycana qarşı qara yaxma kampaniyasının aparılmasına nail olublar. Bunun əslində səbəbləri nədir, kökləri hardan qaynaqlanır, bu bizə çox yaxşı məlumdur. Almanya'nın özünün Cənubi Qafqazda hər zaman maraqları olubdur və geniş anlamda, qlobal aləmdə də öz maraqları var və bu maraqların yolunda ona hansısa bir formada maniyə törədən və yaxud da ki, real güc mərkəzinə çevrilməkdə olan qüvvələri uzaqlaşdırmaq, onlara bu və ya digər şəkildə təzyiqlər göstərmək istəyir. Yəni, biz əgər Almanyanın bundan əvvəlki siyasətinə də nəzər salsaq, Cənubi Qafqazla bağlı əlbəttə ki, burada çox aydın sezilən bir xətt vardır. Cənubi Qafqaz ölkələrini öz təsiri altında görmək. Yəni, Avropa Birliyinin zaman-zaman bu ölkələrə qarşı təzyiqlər göstərməsi və haq-nahaq bəyanatlarla çıxış etməsi, bəzi hallarda söz azadlığının boğulması kimi iddialar səsləndirilməsi, bəzi hallarda korrupsiya ilə bağlı iddiaların səsləndirilməsi, yəni söhbət əlbəttə ki, hər üç Cənubi Qafqaz ölkələrindən gedir. Yəni, bu əslində Almanyanın belə deyək, bəzi siyasi dairələrinin apardıqları taktikanın görünən istiqamətləridir. Konkret Azərbaycana gəldikdə nə baş verir sualını versək, Azərbaycan beynəlxalq aləmin hər zaman ləyaqətli üzvü kimi davranıbdır. Beynəlxalq öhdəliklərinə sadiqdir, əməkdaşlıq məsələlərində hər zaman çox ədalətli bir mövqeyə söykənibdir. Layihələri irəliyə apararsan, burada yalnız iqtisadi dividendlər barədə düşünün və burada yəni prinsipi win-win hər iki tərəfə qazandırmaq olub, nəinki hansısa tərəfdən istifadə etmək və burada hansısa şərtləri irəli sürmək. Əlbəttə ki, bu cür münasibətlərin fonunda Almaniyada Azərbaycana qarşı zaman-zaman, yəni biz bir münasibətləri görmüşük və vaxtında da əlbəttə ki, bunlar dəf olunubdur, məsələlər çözülübdür. Bugün Azərbaycan regionun ən güclü həm siyasi, həm iqtisadi, həm hərbi cəhətdən ən güclü dövlətidir. Belə bir iqtisadiyyatla, belə bir dövlətlə əksinə
sahəsində əməkdaşlıq etmək daha yaxşı olardı. Əgər nəzərə alsaq ki, Avropa Birliyi və Azərbaycan münasibətlərində, xüsusən 2020-ci ilin dekabrın 31-də istifadəyə verilmiş Cənub qaz dəhlizindən sonra tamamilə yeni bir səhifə açılıbdır və Azərbaycan bugün Avropa Birliyinin enerji təhlükəsizliyində sözün əsl mənasında çox vacib bir rol oynayır və bundan sonra yəni münasibətləri gərginləşdirmək və Azərbaycanla əməkdaşlıq yox, belə deyək, çəkişmə yolunu seçmək əslində Almaniyada hansı dairələrə sərf edir? Yəni bu sual da əlbəttə ki ortalıqdadır. Mən xüsusi qeyd etmək istəyirəm ki, bugün Almaniyada Azərbaycanla əlaqələrin olduğu, Azərbaycanın müsbət imicinin belə deyək formalaşdırılması üçün sanki iş aparan bir neçə deputatın Bundestag üzvünə qarşı hücumlar və onların martın 11-də xatirinizdədirsə öz deputat mandatlarından məhrum edilməsi faktı ortalıqdadır. Yəni sual yaranır ki, bəyəm Azərbaycanla yaxşı münasibət qurmaq və yaxud da ki Azərbaycanın dost münasibəti göstərmək bu qədərmi? Yəni cinayət əməli sayılır Almaniyada. Yəni müxtəlif dövlətlərdə, əlbəttə ki bu Birləşmiş Ştatlarda da var, bu Britaniyada da var, müəyyən ölkələrlə işləyən dostluq qruplarına daxil olan və bu ölkələrlə mütəmadi əməkdaşlıq edən insanlar, təşkilatlar, qruplar var. Bu niyə görə Almaniyanı narahat eləyir? Xüsusən bu şəxslərin, yəni iddiaya baxsaq əgər maska təchizatı məsələsində Azərbaycana təchizatın aparılmasını önə çəkiblər. Əslində bugün bütün dünyanı bürüyən koronavirus pandemiyası dönəmində dövlətlərə yardım etmək, ehtiyacı olan ölkələrin ehtiyaclarını ödəmək bu əslində bir humanist bir ideyadır və ümumilikdə beynəlxalq həmrəylik və beynəlxalq çağırışların həlli istiqamətində atılmış çox vacib bir addımdır. Belə olan halda niyə görə, yəni əslində maska satışı elə belə, belə deyək, hansısa bir barter əməliyyatı deyildi ki, bu sadəcə o satılır və bunun məbləği ödənilir. Bunu niyə görə hansısa bir siyasi don geyindirmək lazım idi? Eləcə də digər məsələləri burada qeyd etmək lazımdır ki, sanki korrupsiya əməllərinin olduğunu söylüyürlər əsası olmadan. Əgər belə bir məsələ varsa, bunun üçün məhkəmənin qərarı olmalıdır. Yəni, bu çox vacib bir məqamdır. Xüsusən belə deyək, Avropa dəyərləri və Avropa standartlarının mövcud olduğu Almaniyada kimsə nədəsə günahlandırmaq üçün buna kifayət qədər tutarlı faktların olması çox vacib idi. Və yaxud da ki, digər bir fakt burada hansısa reklam məsələsinə görə, yəni bilirsiniz ki, Almaniyada çoxlu sayda mətbu orqanlar var və biz onların səhifələrini vərəqləyib baxsaq, orada müxtəlif ölkələrin reklamlarını, yəni müxtəlif ölkələr təmsil edən şirkətlərin reklamlarını görə bilərik. Yəni bu açıq bir əməliyyatdır. Bu biznes subyekti olaraq həyata keçirilmiş işdir. Bunun niyə görə alt tərəflərini düşünmək lazımdır? Belə çıxır ki, Almaniyada Azərbaycanın adını müsbət mənada da çəkən şəx bu və digər şəkildə hansısa bir yan münasibətləri mövcuddur. Yəni, əlbəttə ki, bu cür absurd addımlarla Almaniya, mən düşünürəm ki, ilk növbədə özünün illər boyu formalaşdırmaq istədiyi demokratik imicini əslində ləkələyir və əməkdaşlığa nə dərəcədə hazır olub olmadığını bütün dünya qarşısında sərgiləyir. Bugün Azərbaycan, Cənubi Qafqazda sözün əsl mənasında təhlükəsizliyin qarantı kimi çıxış edir. Azərbaycan BMT-nin bütün dünya birliyinin eləcə də NATO-nun da həyata keçirə bilməyəcəyi işğal aktına son qoyubdur. Biz BMT-nin 4 qətnaməsinin bir mənalı şəkildə həyata keçirilməsini və mən burada xüsusi qeyd etmək istəyirəm ki, beynəlxalq hüquq prinsiplərinə əsaslanaraq, BMT-nin özünün nizamnaməsinə və oradan irəli gələn müddalara əsaslanaraq öz ərazilərimizi azad etmişik. Dediklərinizə diqqətlə qulaq asıram və məndə belə bir təəssürat yaranır ki, məhz Avropanın aparıcı qüvvəsi olan Almaniyanı götürsək, fakt onda belə çıxır ki, Almaniya ümumiyyətlə bizim regionda və bəlkə də dünyanın istənilən regionunda hansısa bir öz aləmlərində balaca bir ölkənin güc sahibi olmasını istəmirlər. Hər halda Azərbaycan tək Almaniya yox, ümumiyyətlə Avropanın edə bilmədiyi bir məsələni özü həll eləyir. İkinci bir tərəfdən dərhal da bu nəticə ilə dünya hesablaşmalı olur, qəbul eləməli olur və bunun müqabilində hətta bu regionda və bəlkə də daha böyük bir regionda Almaniya özünün bir növ imicini deyim, yoxsa təsir vasitələrini deyim, itirmiş sayılır. Çünki mən niyə bütün bunların hamısına gəlirəm? Məhz Merkel və komandası, XDS və XSS partiyaları
Hristiyan etik əsaslara söykənən, sosial bazar iqtisadiyyatını birinci önə çəkən, istiqamət götürərək gedən partiyalardır və belə olan halda, nəzər alsaq ki, Almanyanın özündə belə artıq islamofobiya var, etiraf eləmək lazımdır, dözümsüzlük orada özünü bir ruzə verir və düzdür, mən bunu dinin müstəviyyə çevirmək istəməzdim, etiraf edeyim, amma hər halda mən də belə təsir edir ki, hətta dini məqamlar da bəlkə də burada öz sözünü deyir, hər halda partiyanın adındakı birinci söz belə bu istiqaməti göstərir. Bilirsiniz, bir geniş anlamda mən yenə də öz zəfərimizə qayıdıb bugün Azərbaycanın regionda yaratdığı fərqli reallıqları qeyd etmək istəyirəm ki, həqiqətən də bugün Cənubi Qafqazda gedən proseslərdə Avropa Birliyi artıq öz gücsüzlüyünü dərk edib. Yəni buna qədər müxtəlif can atmaları var idi. Xatirinizdədirsə, uzun illər Azərbaycanla razılaşmanın imzalanmaması da əslində Azərbaycana diktə etmək, öz istəyini burada yeritmək və Azərbaycandan siyasətini özününkünə uyğun olaraq qəlibləşdirmək istəyi əlbəttə ki, var idi. Amma Azərbaycan prezidentinin qətiyyəti və Azərbaycanın xarici siyasətini məhz Azərbaycan dövlətinin və millətinin maraqlarına uyğun olaraq qurması belə deyək, bu qüvvələri bir növ dayandırdı. Və onlar müxtəlif zaman kəsiklərində bayaq da qeyd etdiyimiz kimi Azərbaycana olan hücumlarını davam etdirdilər. Amma bu hücumların heç bir nəticəsi olmadı, müstəqil xarici siyasət və qonşularla, eləcə də digər qitələrdə yaşayan ölkələrlə tam şəkildə bərabər hüquqlu münasibətlərin qurulması artıq yəni onların gözünün qarşısında baş verirdi. Və Cənubi Qafqazda gedən proseslərin fonunda biz əgər nə baş verdiyinə baxsaq, bugün Azərbaycan prezidentinin regionda apardığı əməkdaşlıq formatları, yəni Azərbaycanın burada iştirakçı və lideri olduğu əməkdaşlıq formatları və zəfərimizdən sonra regionda 3+3 formatının yaradılması məsələsi əlbəttə ki, Qərbin bəzi dairələri üçün bir təhdid mənbəyi kimi qəbul olunur. Burada artıq geniş anlamda biz Rusiya, Azərbaycan, Türkiyə, İran, Ermənistan və Gürcüstan, yəni bu dövlətlərin hamısının birlikdə bir araya gəlməsi və geniş anlamda böyük bir əməkdaşlıq platformasına daxil olması artıq regionda fərqli bir güc mərkəzini yaradır. Burada artıq belə deyək, İran, Türkiyə və Rusiya regionun aparıcı ölkələri, resursla zəngin, aparıcı iqtisadiyyatlarının məhz Cənubi Qafqazda bu üç ölkə ilə daha yaxın anlaşıqlı bir vəziyyətdə əməkdaşlığa daxil olması və mən burada xüsusi qeyd etmək istəyirəm ki, bu əməkdaşlıqda aparıcı belə deyək, novator rolündə, təşəbbüskar rolündə Azərbaycan dövləti çıxış edir. Və bu məsələdə əlbəttə ki, Azərbaycana bir növ qısqanc münasibət göstərmək və necə olursa olsun bu birliyin baş tutmasına nail olmamaqdır. Avropa Birliyindən bəzi ölkələrindən son zamanlar Azərbaycanla bağlı qeyri-obyektiv, yəni bunu bir mənalı şəkildə başqa cür xarakterizə etmək olmaz. Bu parlamentlərdə Azərbaycana qarşı qəbul olunmuş qərarlar. Eyni zamanda siz bunun İslam faktoru ilə əlaqələndirilməməsini istədiniz. Mən də bu düşüncədəyəm. Ancaq çox vacib bir məsələdir ki, bəli, burada İslam faktoru yoxdur. Amma bəzi siyasi dairələr İslam faktorundan öz məqsədlərini irəliyə aparmaq üçün istifadə edirlər. İşğaldan azad olunmuş ərazilərdə xristiyan abidələrinə güyə göstərilən biganə münasibət, onların dağıdılması və s. Bizim sualımız və açıq sualımız bu dairələrə belədir. Bəs neçə illər, 30 il müddətində dağıdılmış İslam məbədlərinə, İslam abidələrinə niyə görə bu cür doğma bir münasibət göstərilməmişdir? Söhbət əgər dəyərlərdən gedirsə və ümumi bəşəri abidələrdən gedirsə, onda eyni münasibəti də göstərmək lazımdır. Hər zaman birlik, bərabərlik, demokratik prinsiplər, azadlıq və s. bu kimi iddiaları, gözəl sözləri, bəli, bütün dünyada təbliğ edən və sözün əsr mənasında bunun təşviqinə çalışan qərb dairələri niyə görə bu faktorda, bu məsələdə susqun bir münasibət göstərirdilər?
söylemek lazımdır ki, artık meselelerin bu cür yöndə, bu cür məcrada inkişaf etməsi və belə deyək ki, Ermənistanın da əməkdaşlığa cəlb olunaraq burada müsbət yöndə yönləndirilməsi, əlbəttə ki, artıq Cənubi Qafqazda yaxın illərdə fərqli bir mənzərənin olacağından xəbər verir və bu məsələdə artıq diktə edən ölkələrin olmaması, bu ölkələrə öz istəyini, öz məramını, öz arzusunu yeritmək istəyən ölkələrin güçsüz olması, onları bu cür, bugün buna siyasi demagogiya da deyirlər, bəzən bu cür fəndlərdən istifadə etməsinə gətirib çıxarır. Əldə fakt olmayandan sonra, yəni bu cür iddialarla çıxış etmək əlbəttə ki, çox yersiz görsənir. Mən burada xüsusilə Türkiyəyə qarşı Almanya'nın vaxtaşırı hücumlarını qeyd etmək istəyirəm. Türkiyənin NATO'nun aparıcı qüvvəsi olması da Almanya'nı həlbəttə ki, narahat etməyə bilməz. Və ya xatirinizdədirsə, bir zamanlar Almanya mətbuatındakı məqaləsinə görə Türkiyəli jurnalistin həbsini qınayan Almanya əslində öz ölkəsində gedən proseslərə nə üçünsə o qədər də dərindən nüfuz etmir. Yəni 2017-ci ildə idi, səhv etmirəmsə, elə Almanya'da iki jurnalistin həbsi baş tutmuşdu və onlar birbaşa olaraq bunu dövlətlərinin milli təhlükəsizliyinə təhdid olduğunu qeyd edib məhkəmə prosesini başlamışlar. Bunu bütün dünya normal qəbul etdi. Elə Azərbaycan da bunu qəbul etdi. Yəni hər bir ölkənin öz milli maraqlarını, milli təhlükəsizliyini qorumaq hüququ var və əlbəttə ki, məhkəmənin son qərarı, ədalət məhkəməsinin son qərarı hər şeyi öz yerinə qoyur. Amma Türkiyəyə münasibətdə bunun kampaniyalaşdırılması, bunun geniş anlamda dövlətlər arası münasibətə qədər yüksəldilməsi, əlbəttə ki, ənənəvi siyasətin olduğundan xəbər verir. Bu cür təhdidlər ölkələr arası münasibətlərdə yol verilməzdir. Bu, ümumilikdə, ümumi əməkdaşlığa xələl gətirir və biz söyləmək istəyərdik ki, Almanya'nın bundan sonra hakimiyyətə gələcək siyasi qüvvələri də daha çox əməkdaşlığa və açıq müzakirələrə hazır olmalıdırlar. Nəinki bugün dəyişən dünyada sözün əsl mənasında fərqli diplomatik münasibətlərin olduğu dünyada bu cür 30 il, 40 il, 50 il bundan qabaq istifadə etdikləri siyasi fəndlərdən, politexnologiyalardan istifadə edib hansısa bir yeni reallıq yaratmaq. Mən kısa bir sual verib, kısa bir cavabını almaq istəyirəm, vaxtı nəzərə alıram. Elementar Alman səfirinin dip korpusla bir yerdə Ağdama getmədiyini görüb, Ermənistan Avropada özün növbəti axsaqqalını deyim, bilmirəm, böyüyünü deyim, hər halda Almanyanı özün bir, bir qüvvəsi kimi görə bilərmi? Geniş anlamda Ermənistandan tək Azərbaycana qarşı deyil, yəni biz bunu əlbəttə ki, söyləməliyik. Burada söhbət anti-türk əməliyyatlarından, anti-türk fəaliyyətdən gedir. Bundan əvvəl də Türkiyəni təkliyəndə ona qarşı hansısa bir təzyiq vasitəsi kimi iştirak istifadə etmək istəyəndə onlar müxtəlif yollar, müxtəlif ölkələr istəyirdilər. Və əlbəttə ki, anti-türk fəaliyyəti ilə tanınan və bütün dünyada, ümumiyyətlə mən düşünürəm ki, Cənubi Qafqaz həm Azərbaycana, həm Türkiyəyə qarşı nifrət toxumu səpən Ermənistan əslində qərbin əlində bu mənada Türkiyəyə qarşı istifadə etmək üçün çox yaxşı bir alətdir. Amma buna imkan olacaq ya olmayacaq, Almanya siyasi dairələrini biz bu istiqamətdə düşünməyə dəvət edərdik. Görək, minnətdarım sizə Sevil xanım, çox sağ olun, uğurlar sizə. Sağ olun. Milli Məclisin üzvü Sevil xanım Mikayılova bugün Real İnterviyyədə qonağımız idi və məhz Sevil xanımla biz Almanyanın Azərbaycana olan münasibətləri ilə bağlı fikir mübadiləsi apardıq və həqiqətən də Almanyanın belə addım atmasının əsil səbəblərini qısa müddət ərzində biz başa düşəcəyik. Hər halda Almanya özü artıq bu məqamların hamısını tezliklə açıb ortalığa qoya bilər. Amma ikinci bir tərəfdən qəti yaddan çıxarmaq lazım deyir ki, sən nə qədər güclü olursansa, ya rəqibin, ya düşmənin fərq eləməsi daha çox olur. Bizim güclü olmağımız bizim önümüzə sərf eləyir. Salamat qalın, əsas odur.